Salam, hər vaxtınız xeyir olsun. Dövlət İmtahan Mərkəzinin imtahanlara hazırlaşanlar, yuxarı sinif şagirdləri və müəllimlər üçün nəzərdə tutulmuş yeni informatika kitabından testlərin izahına baxacaq. Açırsınız səhifə 16-nı, bu səhifədə olan testlərin izahlarına baxacaq. Testlərin izahlarına keçməzdən öncə bir şey nəzərinizə çatdırmaq istəyirəm ki, əgər bizimlə qvrk.az saytında video dərslərlə hazırlıqlara qoşulmaq istəyirsinizsə, bunun üçün videonun sağ yuxarı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Nömrə ilə əlaqə saxlayıb həm kurslarımız, dərslərimiz haqqında əlavə məlumat əldə edə bilərsiniz, həm də ki, şərtlər sizi qane edərsə dərslərimizə qoşula bilərsiniz. Belə. Bu səhifədə olan testlər informasiyanın növlərinə aiddir. Gəlin qısaca informasiyanın təbiətdə olan növləri haqqında qısaca danışıb daha sonra testlərə keçək. Deməli biz demişdik ki, informasiyanın təbiətdə olan növləri hansılardır? Vizual informasiya, yəni görüntü. Audial informasiya, yəni səs. Daha sonra dad, qoxu, bir də taktil. Və biz bu informasiyaları duyğu üzvümüz vasitəsilə qəbul edirik. Məsələn, vizual dedik ki, görüntüdür. Biz görüntünü hansı duyğu üzvümüz vasitəsilə qəbul edirik? Təbii ki, gözümüzlə. Daha sonra, audial dedik ki, səsdir. Biz səsi hansı duyğu üzvümüz vasitəsilə qəbul edirik? Təbii ki, qulağımızla. Qulaq. Sonra, dad. Yəni, biz dadı nə ilə bilirik? Hansı duyğu üzvümüz vasitəsilə bilirik? Dilimiz vasitəsilə. Bəs qoxunu burnumuz vasitəsilə. Burun. Taktil informasiyada dərimiz vasitəsilə qəbul edirik. Məsələn, hər hansı bir əşyaya toxunuruq, onun yumşaq olması, bərk olması ilə bağlı informasiya alırıq. Dərimiz vasitəsilə biz bu informasiyanı alırıq da, ona görə taktil informasiyanı biz dəri vasitəsilə qəbul edirik. Yadımıza saldıq, indi isə gəlin testlərə baxaq. Elə birinci testdən başlayıram. Deyir ki, şagird tənəffüsdə narıngı yedi. O meyvədən hansı informasiyaları aldı? İndi gəlin məntiqlə düşünək. Şagird nəyini yer? Tənəffüsdə narıngı yer. İndi narıngı yiyəndə şagird vizual informasiya qəbul edəcək? Düşünək. Şagird narıncını birinci görür də, yəni görür ki, burada narıncı var, götürür yiyir. Yəni, birinci onu görməlidir də, görür. Bəli, vizual informasiya qəbul edir. Narıncını görür. Narıncıdan səs eşidir? Yox. Narıncının səsi olmur axı. Onun görür, bu getdi. Dad. Narıncının dadını hiss edir. Bəli, narıncının dadı olur və şagird onu yediyi üçün ondan dad informasiyasını alacaq. Qoxu. Bəli, narıncının qoxusu olur və şagird burnu vasitəsilə həmin qoxunu qəbul edir. Bu da olacaq. Taktil. Təbii ki, şagird ona toxunur. Toxunduğu üçün ondan taktil informasiyanı da alacaq. İndi şagird tənəffüsdə narıngı yediyi zaman hansı növ informasiyalar aldı? Vizual, dad, qoxu və taktil. İndi biz dedik ki, audial olmaz. Elə audialları çıxdığımız zaman yerdə qalır S bəndi. Vizual, dad, taktil və qoxu. Cavab oldu S bəndi. İndi isə keçək növbəti suala. Növbəti sualda deyir ki, taktil informasiyadır. Baxaq. Deyir ki, eynək taxıb kitab oxumaq. Taktil informasiya nə oldu? Dərimiz vasitəsilə qəbul etdiyimiz informasiya oldu da düzdür. İndi məntiqlə düşünün. Mən eynək taxdım. Kitabı açdım və başladım oxumağa. Mən neynirəm? Yəni, oradan vizual informasiya alıram da. Yəni, gözümlə görürəm, kitabı oxuyuram. Vizual informasiya alıram. Burada taktil informasiyaya aid heç nə yoxdur. Sonra, B-yə baxaq. Deyir, əli ilə buzu götürmək. Baxın, mən əlimlə buzu götürdüm. Neynədim? Ona toxundum. Toxunduğum üçün ondan taktil informasiyanı alacağım. Yəni, ona toxunuram, görürəm ki, çox soyuqdur. Və yaxud da, isti, məsələn, stəkanda isti bir çay var. Mən ona toxunuram.
Toxunduğum zaman onun isti olması ilə bağlı informasiya qəbul edirəm. Bu zaman yenə taktil informasiya, yəni bu da taktil informasiyadır. İndi burada cavab nə oldu? B bəndi. Daha sonra üçüncü varianta baxaq, üçüncü testə baxaq daha doğrusu. Vizual informasiya ilə işləyən obyektləri müəyyən edin. Məsələn, baxın, qulaqcıq. Qulaqcıq, yəni belə deyək, qulaqcıqdan səs çıxır da. Yəni bu audial informasiya ilə işləyən obyektdir. Bu olmaz. Ona görə B variantı çıxdı. Mikrofon. Mikrofon da səsə aiddir də. Yəni mikrofon nə edir? Səslə, yəni səsi kompüterə daxil edir məsələn. Yəni bu da səslə bağlı olduğu üçün bu da getdi. Sonra tütək. Tütəkdən də səs çıxdığı üçün Y variantı da getdi. Daha sonra D-də radio. Radiodan da səs çıxır da. Yəni işlədiyi zaman radio nə edir? Səs çıxardır. Yəni radionu açdıq. Məsələn, orada qulaq asırıq da radioya. Oradan səs çıxdığı üçün bu da audial informasiya ilə işləyən obyektdir. Bu da getdi. Yerdə qalır A bəndi. Məsələn, mikroskop. Mikroskopla nə edirik? Gözə görünməyən nə isə mikroskopla görə bilirik də. Yəni, bu zaman biz nə edirik? Vizual informasiya alırıq. Yəni, mikroskop vizual informasiya ilə işləyən obyektdir. Durbin. Görüntünü yaxınlaşdırmaq üçün, yəni uzaq məsafədən olan görüntünü daha yaxından görmək üçün istifadə olunur. Yəni, vizual informasiya ilə işləyir. Daha sonra, teleskop. Teleskop da çox uzaq məsafədə olan görüntünü yaxından izləmək üçün istifadə olunur. Təbii ki, bu da vizual informasiya ilə işləyən obyektdir. Cavab oldu burada nə? A bəndi. Dördüncü suala keçək. Gördüyünüz kimi suallar çox rahatdır. Baxın, deyir ki, qutablar çox duzludur, dedi baba. O hansı duyğu orqanı ilə bunu hiss etdi? Məntiqlə düşünün də, yəni, baba qutabın çox duzlu olduğunu deyir. İndi baba nə edir? Onun dadına baxıb ki, onun duzlu olduğunu bilir də. Deməli, dad informasiyası qəbul edib baba. İndi bu dad informasiyanı biz hansı duyğu üzvümüz vasitəsilə qəbul edirik? Dilimiz vasitəsilə. Cavab burada olacaq. Y bəndi. Növbəti suala baxaq. 5-ci suala baxaq. Ehlers-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Baxaq. Vizual informasiya, qoxu informasiyası, bir də hər ikisinə aid olan. Məsələn, deyir ki, nərgiz gülü. Biz nərgiz gülünü həm görürük, həm də onun qoxusunu hiss edirik də, düzdür. Ona görə bu hər ikisinə aid olacaq. Yəni, ortada olacaq. Bir, ortada olacaq. Üçə aid olacaq. İkinciyə baxıram. Riyaziyyat dəftəri. Mən riyaziyyat dəftərini görürəm. Baxıram, görürəm ki, o riyaziyyat dəftəridir. Düzdür. Yəni, mən oradan vizual informasiyanı aldım. Mən oradan qoxu alacağım. Yəni, onun bir qoxusu var, yox. Ona görə 2 ancaq vizual informasiyaya aiddir. Açıq panel. Yəni, açıq paneli mən görürəm ki, o açıq paneldir. Yəni, buradan vizual informasiya alıram da. Yəni, qoxu informasiyası almıram axı. Ona görə 3 olacaq. Sadəcə vizual informasiyaya aid olacaq. Sönmüş telefon. Mən sönmüş telefona nə edirəm? Baxıram da. Baxıram ki, bu sönmüş telefondur. Sönüb. Mən oradan vizual informasiya alıram. Sönmüş telefonun qoxusu olur, yox. Ona görə bu ancaq bura aiddir. Daha sonra, fincanda qəhvə. Baxın, fincandakı qəhvəni biz həm görürük, həm də ki, onun qoxusu da olur da. Ondan həm qoxu informasiyası qəbul edirik, həm də vizual informasiyanı qəbul edirik. Bu ortada olacaq, hər ikisinə aid. Baxın, burada. Yanan şam. Baxın, şamın yandığını biz həm görürük, həm də ki, onun qoxusunu hiss edirik. Yanan şamın qoxusu da olur. Ona görə bu da ortada olacaq, hər ikisinə aid olacaq. Kükürt qazını biz görmürük, amma qoxusunu hiss edirik. Ona görə kükürt qazı sadəcə qoxu informasiyasına aiddir.
Yəni, ortada niyə yazmadıq? Çünki biz çüçürt qazını sadəcə qoxusunu hiss edirik, onu görmürük. Ortada hər ikisinə aid olanları yazırıq. Və konfet. Konfeti də görürük də. Onun qoxusu olmuş. Hə, də olmuş. Hə, olmuş. Deməli, 8 də olacaq burada. İndi baxaq. Birin altında 2, 3, 4, 8. Baxaq. 2, 3, 4, 8. 2-nin altında 7. 3-ün altında 1, 5, 6. Cavab oldu nə? D bəndi. Və sonuncu suala baxaq. Deyir ki, uyğunluğu müəyyən edin. Birincisinə baxaq. Deyir ki, vizual informasiya. Vizual informasiyanı bayaq dedikdə gözümüz vasitəsilə qəbul etdiyimiz informasiyadır. Gəlin, baxaq, görək. İndi mən nəyinsə turş və ya şirin olduğunu gözümlə hiss bilirəm. Yox, dilimlə bilirəm də. Gözümlə bilmirəm axı. Bu getdi. Getdi deyəndə, yəni biri aid deyil. Yumuşaq və ya tikanlı olduğun. Mən, məsələn, nəyinsə yumuşaq olduğunu, nəyinsə tikanlı olduğunu nəyinlə bilərəm? Gözümlə bilərəm. Gözümlə baxanda onu bilərəm ki, o yumuşaqdır və yaxud da tikanlıdır. Yox. Mən onu ancaq dərimlə hiss eləyərəm. B də aid deyil onda. Sonra üç bucaq və qırmızı. İndi mən belə deyək də, məsələn, burada çəkdik üç bucaq. Üç bucaqdır da bu. Nə bilirik? Gözümüzlə görürük və bilirik ki, bu üç bucaqdır. Və yaxud da bunun içini rənglədik qırmızı. İndi bunun qırmızı olduğunu hardan bildik? Burnumuzla bilmədik ki, və yaxud da qulağımızla bilmədik ki, bu qırmızıdır. Gözümüzlə gördük və bildik ki, bu qırmızıdır. Deməli, elə bu. Bir dəqiqə qələmi götürüm. Hə. Deməli, elə bu C bəndindəki nədir? Vizual informasiyadır. Baxaq görək, başqa uyğun olan variant var. Şırıltı, qışqırıq. Yəni, məsələn, çay axır, şırıltı ilə axır da. İndi biz onu gözümüzlə bilirik ki, onun səsi gəlir. Yox, qulağımızla eşidirik. Ona görə bu da aid olmaz. Nanə, biçilmiş ot, ətri. Nanənin qoxusu olur, yəni nanəni daha çox biz qoxusuna əsasən seçirik. Düzdür, görüntüyə əsasən də seçmək mümkündür, amma burada məsələn biçilmiş ot ətri var da. Biçilmiş ot ətri sözü artıq buradan bizə bir işarə verir ki, bu qoxuya aiddir. Deməli, birə ilə sevbəndə uyğun gəldi. Keçdik dad informasiya. Dad informasiyasını dilimizlə alırıq da. İndi baxaq, bayaq dediyimiz kimi. Nəyinsə turş və ya şirin olduğunu biz dilimizlə bilirik. Sonra yumuşaq tikanlı, yəni dilimizlə bilmirik bunu. Şırıltı qışqırıq, bu səs idi, bu da ki qoxuydu. İkiyə ancaq A uyğun gəldi. İndi üçə baxaq. Qoxu informasiyası. İndi biz nəyinsə yumuşaq və ya tikanlı olduğun burnumuzla bilmirik də. Səsi də burnumuzla eşitmirik. Amma nanə və biçilmiş ot ətri. Bəli, bunu biz burnumuzla qəbul edirik. Yəni, məsələn, həyatda ot biçilib. Biz onun ətrini nəylə hiss edirik? Burnumuzla. Ona görə bu da olacaq Y. Deməli, uyğunluğumuz necə oldu? 1S, 2A, 3Y. Belə, bu video dərsimiz bu qədər oldu. Hələlik.